poliomielit vaksinlerinin ikinci mərhələsi yarım milyondan çox uşağı peyvənd etməyi planlaşdırır. Mütəxəssislər 10 yaşına dək 591.700 uşağı yeni ikinci tip oral poliomielit peyvəndinin ikinci dozası ilə peyvənd edəcək. Poliovirusun yayılmasının qarşısının alınması üçün minimum 2 doza tələb olunur. 2 yaşından 9 yaşına dək uşaqlarda immunitet sisteminin gücləndirilməsi üçün peyvənddən əlavə A vitamini də veriləcək. Qeyd edək ki, monitoringin nəticələrinə görə sentyabrın 1-dən 12-sinə dək vaksinasiya kampaniyasının birinci mərhələsi uğurla həyata keçirilib və 559.161 uşaq peyvənd olunub. Səhiyyə qurumlarının 800-dən çox işçisi ikinci doza qəbulunun vacibliyi, tarixlər və yerlər barədə məlumatlandırılma prosesinin əlçatan olması üçün mütəmadi olaraq ailələrlə əlaqə saxlayacaq. Xatırladaq ki, Qəzza zolağında fövqəladə poliomielit peyvəndi kampaniyasının ikinci mərhələsinin bugün başlanması planlaşdırılır.